Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin imzalanması üçün əsas maneə artıq aradan qalxıb. Qarabağ məsələsi bütünlükdə həll olunub. Ermənistanın baş naziri isə sülh prosesini pozur. Bunu rusiyalı politoloq Sergey Markov Nikol Paşinyanın konstitusiyalar arasında paralelliyi aparmaq cəhdlərinə münasibət bildirərkən deyib. Məlumat üçün bildirək ki, Azərbaycan tərəflər arasında sülh müqaviləsinin imzalanması üçün Ermənistan konstitusiyasında ölkəmizə qarşı olan müddəaların dəyişdirilməsini tələb edir. Azərbaycan vəstanil polnə kontrol nad Qarabağa, nad səmi rayonami vəkruq Qarabağa, qətəri təqcə bəli okupirovan Arməniyə. Azərbaycan Ermənistan tərəfindən işğal olunmuş bütün rayonlar üzərində nəzarəti bərpa edib. Ermənistanın başnaziri isə sülh müqaviləsinin imzalanmasına mane olur. Bir çox ölkələrin liderləri Paşinyana deyirlər ki, COP29 tədbiri zamanı Azərbaycana gəlsin və hər kəsin gözü önündə sülh müqaviləsi imzalansın. Amma o buna razılıq vermir, münasibətləri gərginləşdirir. Aydın şərtlər var. Bizə lazımdır ki, Ermənistan konstitusiyasında bu ölkənin Qarabağla bağlı Azərbaycana qarşı ərazi iddialarının izi belə qalmasın. Amma o, konstitusiyaya dəyişikliklər etməmək qərarına gəlib və dəyişiklikləri 2027-ci ilə təxirə salıb. Bu isə Ermənistan tərəfdən sülh müqaviləsinin imzalanmaması üçün təxribatdır. Qarabağ münaqişəsinin həlli üçün ATƏT-in Minsk qrupu yaradılmışdı. Qarabağ problemi həllini tapıb. ATƏT-in Minsk qrupu artıq mövcud deyil. O siyasi meyitdir. Halbuki özünü hələ də diri göstərməyə çalışır. Minsk qrupu Qarabağ münaqişəsinin həll yolunun tapılmasına yönələn addımlara süni əngəllər yaratmaqla məşğul olub və Azərbaycanı birbaşa hərbi yolla öz ərazilərində nəzarəti bərpa etməyə məcbur edib. İvinacıl Azərbaycan prəmiyum, vurujonnum putum realizovat rezolüsiyi Sayıta Bezapasını yon və ustanit polnöy kontrolü. Qeyd edək ki, ötən günlərdə media qarşısına çıxan Ermənistanın baş naziri Nikol Paşinyan Bakıda keçiriləcək BMT-nin iqlim dəyişmələri üzrə çərçivə sazişinin tərəflər konfransının 29-cu sessiyasında iştirakının həmin dövrdə formalaşacaq vəziyyətlə əlaqəli olacağını bildirib. O, hələ də bu barədə yekun qərar vermədiyini sözlərinə əlavə edib.